Bakıda Azərbaycan-Yaponiya PEK sektoruna həsr olunan seminar keçirilir. Tədbirdə Yaponiya ilə Azərbaycan arasında PEK proqramları, dost ölkənin PEK ilə bağlı xidmət və məhsulları, PEK-dən istifadə, məlumatların ötürülməsi və istifadə olunması kimi məsələlər müzakirə olunur. Tədbirdə çıxış edən Azərbaycanın Rabitə və İnformasiya Texnologiyaları naziri Əli Abbasov bildirdi ki, gələn açıq orbitli PEK-in orbitə qaldırılacağı gözlənilir. Yaponiyanın bu sahədə əldə etdiyi uğurları yüksək qiymətləndirən nazir, Asiya bazarının Azərbaycan məhsullarının ixracı üçün daha çox maraq doğurduğunu dedi. Bir tərəfdən Asiya ölkələri, əsasən mən o Sakit Okean hövzəsində yerləşən Asiya ölkələri, Yaponiya, Cənubi Koreya, Çin, Hindistan və digərləri olan bu ölkələrlə bir tərəfdən texnoloji inkişaf edirlər. İkinci tərəfdən isə bu ölkələrdə Asiya bazarları genişlənməkdədir və bizim əsas məqsədimiz ki, həmçinin texnoloji məhsul və xidmətlərlə bazarlara çıxaq, bu istiqamətdə Asiya bizim üçün çox maraqlıdır. Ona görə də bu seminarın əhəmiyyətini mən çox yüksək qiymətləndirirəm. Seminarda o da bildirildi ki, Yaponiya Azərbaycanla əməkdaşlığını təkcə neft sektorunda deyil, həm də qeyri-neft sektorunda davam etdirmək istəyir. This year was declared by your President. Bildiyiniz kimi, Cənab Prezident İlham Əliyev tərəfindən bu il informasiya kommunikasiya texnologiyaları ilə elan olunub. Bu münasibətlə Yaponiya hökuməti Azərbaycanla bu sahədə əməkdaşlığı davam etdirmək istəyir. Bugünkü seminardan sonra biz həm də Azərbaycanla qeyri-neft sektoru sahəsində əməkdaşlıq barədə müzakirələr aparırıq. Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Yaponiya İqtisadiyyat, Ticarət və Sənaye Nazirliyi və Yaponiyanın Azərbaycandakı səfirliyinin birgə təşkilatçılığı ilə keçirilən seminar fevralın 28-də başa çatacaq. Sevinç İskəndərova, Talih Mahmudov, Hümbət Məmmədov, Azərtac.